Mən Anar Novruzovun bir mülki məsələdə hüquqlarını müdafiə etmək üçün onunla anlaşmışdıq. İlkin olaraq apellyasiya şikayəti yazıb təqdim eləmişdik. Bilirsiniz ki, bu indi pandemiya şərtləri ilə bağlı məhkəmələr uzun müddət fəaliyyət göstərmədi. Ona görə hələ məhkəmə iclası təyin olunmayıbdır və mən iclas təyin olunanda da sizi də xəbərdar edəcəm və düşünürəm ki, bir media olaraq sizin bu prosesi müşahidə etməniz daha önəmli olardı. Yəni, qısa mahiyyətini deyim, çünki mən belə deyək də, bu amansız ölüm imkan vermədi ki, biz Anar Novruzovla bu işin bütün detallarını müzakirə edək, o bütün sənədləri işlə bağlı mənə təqdim eləsin. Yəni, onun təqdim elədiyi məhkəmə qətnaməsi idi və onun artıq müddəti, apellyasiya şikayəti vermək üçün müddəti başa çatmaq üzrə olduğuna görə biz dərhal bir apellyasiya şikayəti yazdıq, təqdim elədik ki, müddət başa çatmasın, sonra əlavə əsaslandırmalarımızı edək. Yəni, bildiyimi qədər, yəni təxminən 11.850 manat məbləğində pul vəsaitdən gedir. Şəhidimiz bir başqa bir hərbi qulluqçu tərəfindən, çox təəssüf ki, hərbi qulluqçu tərəfindən aldadıldığını deyirdi. Yəni, şikayət ondan idi ki, ona ev satılıbdı və o evi sonradan da onun əlindən alıblar. Bəlli olub ki, evi satanda bunu aldadıblar. Və bununla bağlı bir sıra məhkəmə aqları var, Sumqayıt Hərbi Prokurorluğunun qərarı var. Yəni, araşdırma gedib Sumqayıt Hərbi Prokurorluğunda və belə nəticəyə gəliblər ki, cinayət işi yoxdur burada. Cinayət işin başlanması rədd olunub ki, mülki qaydada məhkəməyə müraciət olsun. Şəhid Anar Novruzov da mülki qaydada məhkəməyə müraciət edib. Amma təbii ki, o işi ilə bağlı, xidməti ilə bağlı məhkəməyə gəlmək imkanları olmamışdı. Məhkəmə onun iştirakı olmadan baxıb iddia tələbini rədd etmişdi. Yəni, artıq biz belə bir qərara gəlmişik ki, yəni şəhidin belə deyək də, qanını almaq, yəni şəhidin qanı yerdə qalmır, onun qanının qisasını almaq necə bir Azərbaycan ordusunun hər bir əskərinin şərəfli borcudursa, onun o hüquqlarının da yerdə qalmamasını, onun hüquqlarının, pozulmuş hüquqlarını bərpa etmək də birinci növbədə biz vəkillərin mənəvi borcudur və biz bu borcu sona qədər yerinə yetirəcəyik və ümidvaram ki, məhkəmələr, aidiyyəti hüquq-mühafizə orqanları da ədalətli qərarlar qəbul edəcəklər. İndi müəyyən bu, təbii ki, hələ onun ailə üzvləri ilə mən görüşəcəm, müəyyən hüquqi prosedurlar var ki, onu yəni hüquq varisliyi qaydasında o işdə onun bir varisi cəlb eləsin, o yarımçıq qalmış məhkəmə davasını davam elətdirmək üçün hüquq varisliyi məsələlərini həll edəcəyik və həm də indi özündə olan, evində olan işlə bağlı digər sənədləri də əldə edəcəyik. Yəni, indi biraz hələ bunun üçün əlverişli məqam deyil. Ona görə yəni, bu ağır günlərdə hələ bundan məşğul olmuruq. İndi bir müddət sonra bu məsələlərə qaydacıq, həll eləyəcəyik. Amma məndə olan ilkin məlumata görə o şəhidimiz həmin pul vəsaitində bankdan kredit götürübdür. Yəni, güman edirəm ki, biz sizli-bizli mübarizə aparıb şəhidimizin haqqını bərpa eləyəcəyik, onun haqqını övladlarına çatdıra biləcəyik.